Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam əziz cəmaat. Mən Seyidova Naibə Pirməmməd qızı, Xaçmaz rayonu Vağzal küçəsində yaşayıram. Quba rayon sakini, Zizik kəndi Ağabalayev Tofiq Qiyasəddin oğluna 2014-cü ildə 3000 dollar pul vermişəm. Geri ala bilmədiyim üçün Quba rayon məhkəməsinə müraciət eləmişəm. Quba rayonunda məhkəmə olub. Məhkəmədə Füzuli Pənahov qərar çıxartıb ki, 3000 dolları alınıb Qiyasəddin oğlundan mənə verilməyini qərar çıxartıb. O cümlədən 5 il keçib üstündən Quba rayon icra şöbəsinin rəisi Elçin Taciyev və icraçı Vahid Məmmədov məni başda gəzdirir və dəfələrlə vəd verir, yerinə yetirmir. Bilmirəm, yerisidir, nədirsə, nə köməklik eləyirsə ona, hörmət eləyirsə, mənim pulumu geri qaytarmır. İcraçı niyə görədir? İcra etmək üçündür. Günün bugün necə mənim pulumu icra eləyib, mənə pul geri qaytarmayıb. Sizdən xahiş edirəm, əziz İlham Əliyev, prezidentimiz, Mehriban xanım, mənim xahiş edirəm sizdən bir ana kimi, mən onkoloji xəstəyəm. 10 ildir mən müalicəyə gedib gəlirəm, mənim pulum yoxdur özümə müalicə eləməyə, ömrümü uzatmaq üçün mən bu pulu sizdən istəyirəm. Mən toy eləməyə istəmirəm, mən sağlamlığımı üstünə qoymaq istəyirəm. Məni başda gəzdirir Vahid müəllim. Git sabah gəl, git bir həftədən sonra gəl. 5 ildir mən nə qədər yol pulu vermişəm, taksi ilə gedibmişəm, gəlmişəm. Mən sizdən xahiş edirəm, mənə deyir ki, heç nə yoxdur adında, biz sənə pul verə bilmirik, ala bilmirik pulu. Pul yoxdur, adında heç nə yoxdur deməkdir ki, mən banka pul köçürtürəm, xəstə adamam. Onda mən də hökumətin pulunu köçürtməyim, aldığımı verməyim ki, imkanım yoxdur. Sizdən xahiş edirəm artıq dərəcədə, mən sizdən yardım istəmirəm. Öz pulumu, öz əməkimi istəyirəm ki, özümün sağlamlığıma qoymağa. Xahiş edirəm, Mehriban xanım, siz mənim səsimə qulaq asın, mənə kömək eləyin. Cənab Prezident, cənab Mehriban xanım, sizdən xahiş edirəm, mənim öz halal pulumu Ədliyyə Nazirliyindən köməklik istəyirəm, mənə köməklik eləyin, mən bu pulumu alın, öz müalicəmə verim. Mənim bax epidres kağızım da buradadır, qərarım da buradadır, heç bir köməklik yoxdur mənə. Mən sizdən xahiş edirəm, mənə kömək eləyin. Mən başqa gücüm çatmır heç yerdən. Onlardan pul ala bilmirəm.